Salam dəyərli dostlar. Bugünkü videoda sizə Hikvision ağıllı sayrışan işıqlarını təqdim edəcəm. Videomuzu Hikvision Azərbaycanda rəsmi distributor olan Avisekin təqdimatını izləyirsiniz. Hikvision ağıllı sayrışan işıqları patrul maşınları və xüsusi təyinatlı nəqliyyatlar üçün ağıllı siqnal sistemi, xəbərdarlıq texnologiyasının yeni tərifidir. Bu cihazda təkcə işıq yoxdur. Burada ağıllı LED texnologiyası, səs gücləndirici ilə xəbərdarlıq, kamera və analiz modulu, mobil idarəetmə və canlı yayım, GPS və real vaxtda əlaqə sistemi var. İlk toxunuşdan hiss olunur ki, bu sistem xüsusi şərait və peşəkar istifadə üçün hazırlanıb. Sayrışan işıqlar hadisəyə uyğun rəng və səs kombinləri ilə işləyir. Misal üçün, təqib halında fərqli yanıb-sönmə rejimi, yol bağlanması zamanı digər rejim, bütün variantlar öncədən proqramlaşdırılıb və idarə olunur. Sistem istəyə uyğun kamera modulu ilə inteqrasiya olunur. Bu isə o deməkdir ki, sayrışan işıqlar işləyərkən eyni anda vizual qeyd, canlı görüntü ötürülməsi və obyekt tanıma funksiyaları ilə də aktiv olur. Bütün bu proseslər mobil tətbiqlə və ya avtomobillə inteqrasiya olunmuş mərkəzi idarə bloku ilə nəzarətdə saxlanılır. Polis, fövqəladə hallar və xüsusi xidmət maşınlarında daha aydın görünmək, dəqiq reaksiya göstərmək və real vaxtda əlaqə saxlamaq lazımdırsa, bu sistem tam yerinə düşür. Bax belə dostlar, videomuzu Hikvision Azərbaycanda rəsmi distributor olan Avisekin təqdimatını izlədiniz. Kanalımıza abunə olub və videolarımızı like etməyi unutmayın.